Bugün Hilton Bakı Otelində ABŞ Beynəlxalq İnkişaf Agentliyinin maliyyə dəstəyi ilə Save the Children təşkilatının həyata keçirdiyi dayanıqlı dəyişiklik naminə birgə fəaliyyət layihəsinin sona çatması münasibətilə konferans keçirilib. Forumda Amerikanın Azərbaycandakı səfiri Matthew Bryce, USAID-in Azərbaycandakı missiyasının direktoru Michael Green, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin, Təhsil Nazirliyinin, qeyri-hökumət təşkilatlarının təmsilçiləri iştirak edib. USAID'in maliyyələşdirdiyi və 7 il davam edən proqramın həyata keçirilməsinə 4,5 milyon dollar xərclənib. Proqrama uyğun olaraq Azərbaycan üzrə 12 rayonda uşaq və ailələrə dəstək mərkəzi yaradılıb. Layihə 30 min uşağın və 8 min ailənin həyatını yaxşılaşdırmağa kömək edib, deyə Amerikanın Azərbaycandakı səfiri Matthew Bryce qeyd edib. Onun sözlərinə görə, mərkəzlərin 11-i ailə, qadın və uşaq problemləri üzrə dövlət komitəsinə, biri isə Təhsil Nazirliyinin idarəçiliyinə verilib. Hökumət bundan sonra hər il bu mərkəzlərin fəaliyyətini davam etdirmək üçün 2,5 milyon manat ayıracaq. Save the Children təşkilatının Azərbaycan üzrə rəhbəri Leslie Wilson deyib ki, proqram qayğıya ehtiyacı olan əhali təbəqəsinin qarşılaşdığı çətinliklərə diqqət çəkmək, ehtiyacı olan uşaqlara daha güclü icma əsaslı dəstək verməyə və onların ehtiyaclarının ödənilməsinə yönəlib. Layihə problemli ailələrin, qaçqın və məcburi köçkün, kasıb ailələrin valideynləri olmayan və küçəyə atılmış uşaqların hüquqlarının tanınması və müdafiə olunma sisteminin formalaşmasını əhatə edib. Onun sözlərinə görə layihə əsasında 454 iş yeri açılıb. 44 min insana həyatlarını necə qurmaq barədə məlumatlar və məsləhətlər verilib. Biz uşaqların təhlükə yaranma ehtimalı olan bioloji ailələrinə qaytarılmasının əleyhinəyik, deyə Leslie Wilson qeyd edib.